Salam, gəlin 10-cu sinif dərsindən olan əsas hissələrin izahına baxaq. Birincisi, adapt to. Adapt to söz önünə diqqət etməliyik. Uyğunlaşmaq deməkdir. Yəni, change your ideas or behaviors to make them suitable for a new situation olacaq. Yəni, bir də düzgün cavabımız olacaq bizim B variantı. Yəni, yeni bir vəziyyətə, yeni bir situasiyaya uyğunlaşdırmaq, yəni öz fikirlərini, öz davranışlarını, öz ideyalarını yeni bir situasiyaya uyğunlaşdırmaq deməkdir. Self-sufficient, self-sufficient isə nə deməkdir? Able to care of yourself or deal with problems without help from others. Yəni, self-sufficient-in mənası o deməkdir ki, yəni, artıq yəni, özünə yetirsən, öz qayğına qala bilirsən, öz problemlərinin heç kəsin köməyi olmadan öhdəsindən gələ bilirsən deməkdir. Ona görə B variantı doğru olacaq. Adulthood, adulthood isə a phase of life that starts when people are 20. Yəni, yetkinlik yaşı deməkdir. Yetkinlik 20 yaşdan sonra başlayan insanın belə deyək də, ömrü, həyatı bu mənada işlənir. Dördüncü də self-discovery, the process of learning about yourself and beliefs, yəni be olacaq. Yəni, özün haqqında, öz inanclarının öyrənmək prosesidir. Artıq özünü kəşf deməkdir, yəni özünü dərk mənasında işlənir. Beşinci də pursue, pursue isə mənası, if you pursue a plan, you try to do it or achieve it. Yəni, nəyisə əgər bir planlaşdırırsansa, nəyisə bir planı yerinə yetirmək istəyir. O deməkdir ki, sən ona çalışmaq istəyirsən. Sən ona nail olmağa çalışırsan. Yəni, artıq özün üçün hədəf seçirsən, özün üçün bir plan qurursan, planını izləyirsən və artıq sən bu plana nəyəsən nail olasan. A variantı olacaq. Altıda adolescence, adolescence-dəki yetişkinlik çağına deyilir. A phase of life between the age 10 and 19, yəni yetkinliyi yox, yetişkinliyi, yəni gənc teenager vaxtına deyilir, 10 və 19 yaş arasına deyilir adolescence. Retirement, retirement sözü bir ki, retire təqayüddür, retirement də təqayüdə çıxmaqdır. Yəni, a period of life when people stop working, they are over 60, yəni 60 yaşında yuxarı olanda artıq işləməyi dayandırırlar. Double down on söz önünə də fikir verir. Double down on something. Bu artıq phrasal olacaq. Yəni, increase one's efforts or focus on doing something. Düzgün cavab burada olacaq A variantı. Yəni, bir şeyin üzərinə cəmlənib öz cəhdlərini daha da artırmaq, yəni vazgeçməmək bunun kimi tərcümə olunur. Gəlin isə indi üçüncü tapşırığa baxaq. Studying abroad from an early age made him become self-sufficient olacaq at an early age. Self-sufficient at an early age. Demək, erkən yaşda xaricdə təhsil almaq onu erkən yaşlarda özündən, yəni belə deyək də, razı, self-sufficient, özünə yetmək, yəni özünə yetə bilir də, yetə bilməyinə səbəb oldu. Yəni, özü-özünü idarə etməyinə səbəb oldu. İkinci də isə adolescence olacaq. Adolescence is a phase that of life that comes from childhood, uşaqlıqdan sonra gələn həyatın digər pilləsidir adolescence. Üçüncü də he decided to take an early retirement and have a world tour with his family. O qərarlaşdırdı ki, erkən təqaüdə çıxsın və ailəsilə dünya turu edəsin. It took me a while to adapt to new life. Adapt to my new life in Los Angeles. Los Angeles-də yeni həyatıma uyğunlaşmaq bir müddət aldı, bir vaxt apardı. This year he has doubled down on his efforts to enter university. O, universitetə girmək üçün bu il çox səy göstərdi, çox cəhd elədi. If you set a new goal, do your best to pursue
Demək, that goal and you will make it in the end. Əgər hədəfim varsa, əlindən gələn edib bu hədəf və bunu niyə məsə reallaşdırmalısan və you will make it in, və bunu sonda görəcəksən. 7-yə baxıraq. She describes his painful experience as the start of her self-discovery journey. Self-discovery journey. Deyir ki, o, this painful experience as the start of her self-discovery journey. Deyir ki, bu, o, bu ağrılı təcrübəni nə kimi təsvir edir? Özünü kəşf səyahətinin bir başlanğıcı kimi təsvir edir. İndi isə gəlin, reading də burada, demək, readingləri mütləq şəkildə oxuyursunuz. Buradakı sözlər elə də çətin sözlər deyil. Gəlin, grammar A-yə baxaq. Grammar A hissəsində izah etmişəm artıq. Onun belə deyək də, linkini göndərəcəm. Şərh bölməsində sizlərlə paylaşacağım. Linkini oradan işləyə bilərsiniz, daha doğrusu izləyə bilərsiniz. Baxa bilərsiniz linkinə. Sadəcə burada demək 7-ci tapşırığa diqqət edək. 7-ci tapşırıqda burada nə istəyir bizdə? Səhvlər var. Səhvləri istəyir. Məsələn, 1-də səhv nədir? Told-dan sonra to işlənməz. 2-də said-dən sonra to gəlməlidir. 3-də said burada keçmişdirsə will yox, will işlənməlidir. Mətəm set, yenə wants burada indikidir, set keçmişdirsə wanted, keçmiş zaman olmalı idi, want. Yenə deyirəm, bu qaydanın izahını, linkini şərh bölməsində qeyd edəcəm, izləyə bilərsiniz. Burada sözümüz var, dedicate. Dedicate isə bütün həyatını, enerjisini, vaxtını nəyəsə həsr etmək, kiməsə nəyəsə həsr etmək. Bu hissəni də izah etmişəm müəllimlər, reported orders, requests and suggestions, onun da izahını, linkini şərh bölməsində paylaşacağım sizinlə. Şərh bölməsində baxa bilərsiniz. Sadəcə mən bircə burada sizin üçün belə deyək də 4-cü tapşırığı izah etmək istərdim. Burada baxaq görək nə deyir 4-cü tapşırıqda. Onun izahına baxaq sizinlə. Demək, gəlin indi 4-cü tapşırığa baxaq. Do your homework, said Günel to Ali. Günel Aliyə dedi, tapşırıqlarını özün et. Demək, bunu çevirə necə deyirik? Əmir cümləsidirsə, necə deyəcək? Ya told-dan istifadə edəcək, ya ordered-dan istifadə edəcək. Günel, told, artıq orada said-dən sonra tamamlıq gəldiyinə görə told verir. Günel, told, Ali və bilir ki, tell-dən sonra to işlənməz. Əmir cümləsidir. Nə verəcək? To do. Artıq Aliyə deyibsə, sən öz tapşırıqları ver, yorun yerinə his verəcək. His homework. Bu qaydanı izah etmişəm. Linkin şərh bölməsində olacaq. 2-də don't eat junk food, said the doctor. Həkim dedi, zərərli qidalar yemə. Demək, həkim neyini bunu xəbərdarlıq edib? Nə deyərik? Xəbərdarlıq etmək won't. Doctor kimə xəbərdarlıq edib? Mənə edə bilər, düzdürmü? Won't me. Yenə. Əmr formasında deyə to verəcək, inkarda olduğuna görə not to verəcək. Not to eat junk food. Üçüncüyə baxırıq. Said, could you please give me a pen? Said the girl. Qız dedi, sən mənə qələm verə bilərsən mi? Demək, qız nə istədi? Qələm istədi. İndi təkcə qələm istəyibsə, isim kimin onda necə deyərik? The girl asked for-dan yaza bilərik mi? Asked for a pen. Qələm xahiş etdi, yəni qələm istədi. Dördüncüyə baxırıq. We can go to the museum as well, said Ayla. Biz deyə gedə bilər, yəni neynib Ayla təklif edib. İndi burada iki cür yaza bilər. Demişdik ki, bəzi feillər var. Suggest, insist, recommend. Bunları verəndə biz ya iki cür yazmalıyıq, ya özündən sonra gerund şəklində yazmalıyıq. Ayla suggested going cümlənin ardı to the museum və yaxud da ki, Ayla suggested that bizə deyibsə we go. Və burada keçmiş olsa da biz bunu dəyişmirik. Çünki subjective mooddur. Bunu izah etmişdim. İzah hissəsində baxa bilərsiniz. Orada heç bir dəyişiklik etmirik. As we. Və yaxud da qonun yerinə should go da yaza bilərdik.
Daha sonra 5-ciyə baxırıq. You should go to the doctor, said the teacher. Demək, həkim nəyini məsləhət verib? The teacher advised me, mənə verir, bax, you deyir, to go to the doctor. Advised to işləyir. 6-cıya baxırıq. Stop filming, said the guide. Bələdçi dedi, şəkil çəkməyi dayandırın. Yəni, niyə nədi? Əmr edib. The guide ordered us to stop filming. Bu da belə, bu izahı yenə deyirəm, bu qaydanın izahının linklərini şərh bölməsində sizinlə paylaşacağım. Belə, indi isə gəlin digər demək, sözlərimizə baxaq. Burada baxaq görək, hansısa sözümüz var mı? Bəli. Gəlin, üçüncü tapşırıq işləyək. Bunlar qəşək, idiom kimi də idiom alardı. To find yourself doing something. Bu mənası o deməkdir ki, yəni to realize that you are doing a thing when you didn't intend to. Yəni, nə etdiyini anlamaq mənasına gedir. Hansı ki, məsələn, niyyət planlaşdırmadığın, niyyətində olmadığın bir şey edirsən və bunu anlayırsan ki, sən artıq bunu yerinə yetirirsən. Bu mənada gedir. Ona görə bir də olacaq B. To see through someone's eyes, yəni nəyəsə kiminsə gözündən baxmaq, yəni özünü həmin adamın yerinə qoymaq və onun kimi düşünmək mənasında gedir. To think about or see something that way another person sees it. Deyir, məsələn, sən də buna bir onun gözündən bax, yəni onun düşüncəsi ilə bax. To think outside the book çox belə xəyali düşünmək deməkdir, yeni ideyalar düşünməkdir, təsəvvürü yaxşı olan, yaxşı təsəvvürü olan insanlara deyirlər. Yəni, deyir ki, to think imaginatively using new ideas, yeni idea, öz təsəvvürü istifadə edib yeni ideyalar haqqında düşün. Dördüncü də, to be willing to do something, nəyisə etməyə həvəsli olmaq, yəni to be happy and ready to do something, nəyisə etməyə hazır olmaq. To show gratitude, öz hörmətini, öz rəğbətini nəmək göstərmək, yəni to express one's thanks to another person, digər insana öz təşəkkürünü, minnətdarlığını göstərmək kimi ifadə olunur. İndi isə gəlin, nəyə baxaq? Burada time to watch hissəsinə baxaq. Burada bir söz var, baxaq görək nədir o? Üç dənə söz var daha doğrusu. Birinci sözümüz olacaq concierge. Concierge nədir? Is employed by a company to do some jobs for elderly person. Yəni, yaşlı insanlar üçün digər bir şirkət tərəfindən işə götürülmüş insanlardır ki, hansı ki o yaşlı insanların işlərini görür. Senior citizens, yaşlı insanlara deyirlər, yaşlı vətəndaşlardır. Extended family, a family that includes grandmothers, grandfathers, aunts, uncles, etc. in addition to parents and children. Yəni, evdə uşaqlardan və valideynlərdən başqa bir şəxs, ailə üzvü varsa, məsələn, nənə, baba, bibi, xala, əmi, dayı, onlar o ailəyə extended family deyirlər. Daha sonra, demək, gəlin use of English hissəsinə baxaq. Biz nəyəcəyik? Sözləri boşluqlara, use of English-də sözləri boşluqlara düzgün nitq hissəsində yazacaq. Məsələn, birincini özləri veriblər, fascinations. Baxın, özlə fascinations-ı cəmdə veriblər. Nə deyir? People are born to live and create. İnsanlar yaşamaq və yaratmaq üçün doğulur. Some prefer living in a quiet life, whereas others love experimenting and finding new fascinations life. Deyir ki, bəziləri sakit həyatda yaşamaq üstünlük verir, amma digərləri isə həyatda yeni macəralar tapmağa və yaxud da ki, təcrübələr aparmağı sevirlər. İkinciyə baxaq. Life is a kind of journey full of discovery. Artıq full of-dan sonra biz isim verməliyik. Necə verəcək? Discoveries for such people. Deyir ki, həyat bu cür insanlar üçün kəşflər səyahətindən ibarətdir, onun kimidir. Of course,
Not all, yenə old verirsə artıq eksperimentə biz isim kimi verəcəyik. Experimentation deyə bilərikmi? Bəli, experimentation da həmçinin isim formasıdır. They try, are successful. Yəni, deyir, heç də bütün onların etdikləri təcrübələr, yeni yetirdiklər uğurlu olmur. Some people can have painful experiences during the process. Bəzi insanlar isə proses müddətində ağrılı təcrübələrdən keçirlər. Sometimes they need, yenə onların bəzən nəyə ehtiyacı olur? Consultation with other people, consultation. Consultation with other people, no matter whether they are older or younger than them. Yəni, bəzən onların digər insanlarla fərqi yoxdur. İstər onlar yaşlı olsun, gənc olsun onlardan, digər insanlara konsultasiyasına, yəni münasibətdə olmağa ehtiyacı vardır. In such cases, those people's kind, baxın, burada apostrofesi isim vermək, kindin isim forması kindness-dir. Bu cür vəziyyətlərdə həmin insanların mərhəməti, their own, yenə onunsa isim verməliyik, patience, səbri and willingness to succeed helps them to make it feel till the end. Və bu anda həmin insanların mərhəməti, səbri və nail olmaq üçün olan belə deyək də, istəkləri, arzuları sona qədər onlara bunu etməyə kömək edir. Sometimes, no matter how hard they have tried, they still fail. Bəzən nə qədər çox çalışsalar da, amma yenə də uğursuzluğa düşər olurlar. However, most people are strong that they, artıq burada they-dən sonra fail verməliyik və gain-i regain şəklində. Gain də var, amma regain də var. Bu da yenidən qazanmaqdır, çünki mənasına uyğun. Amma, however, most people, əksər insanlar o qədər güclüdür ki, onlar öz güclərini geri qaytarırlar, baxıb, back var axı, and continue pursuing their aims və öz məqsədlərini izləməyə davam edirlər. It's also true that some people cannot find, yenə Z varsa isim formada, strong-un isim forması strange-dir, to continue from where they have stopped. They need a helping hand from the people around them. Let's be kind to others and show them the attention they need. And they, yenə, the article varsa, grateful-un isim forması gratitude-dür. Yəni, rəğbət. They express in return will definitely make your day. Bunu da yazdıq. Article varsa isimdir. Ki də deyir, hansı doğrudur. She advised I stopped thinking about negative things. She advised to stop. Bu səhvdir. Əgər biz advice şəklində verirsə, subjunctive mood yaradır və biz burada stop yox, stop yazmalıyıq. Ona görə B variantı doğrudur. Dedik ki, bəzi feillər var ki, onlardan sonra, belə deyək də, bəzi feillər var ki, onlar ya subjunctive mood yaradırlar, ya da ki, özlərindən sonra gerund qəbul edirlər birbaşa. She advised me to stop thinking about negative things. Bəli, bu olacaq doğru. İkinciyə baxırıq. He told me to leave the room. He told me leave olmaz. Burada to infinitive olmalıdır. İki də A doğrudur. Üçüncüyə baxırıq. Cahan recommended me to go to the cinema olmaz. Yadımızda saxlayır ki, Cahan recommended going to the cinema. Sinemaya, kinoteatra getməyə bizə təşrif etdi. Daha doğrusu, getməyə təşrif etdi, məsləhət bildi, tövsiyə verdi. İndi burada bəzi feillər var ki, bəli, tamamlıq to infinitivdən işlənmir. Ona görə də, o feil, məsələn, suggest də var. Ona gözündən sonra birbaşa gerund qəbul edirlər. Ya da ki, bu şəkildə işlənəndə, yəni sadəcə zaman dəyişir. Məsələn, yəni biz bunu yaza bilək, Cahan recommended I go bu cür yazsaydıq doğru olardı. Dördüncüdə, she said that she wants, said artıq orada keçmişdə olduğuna görə wants yox, verəcək nə? Wanted. Üçüncü tapşırığa baxırıq. Üçüncü tapşırıqda demək söz önüdür. Baxaq üçüncü tapşırığa. Baxırıq. When you grow older, it becomes difficult to adapt to. Adapt to ilə işlənir. İkidə, double down ondan işlənir. I never forget leaving room.
never forget living room. Otağı tərk etməyi unutma. For changes. Daha doğrusu otaqda yer qoymağı unutma. Dəyişiklik üçün. For changes. We get rid of. Nədənsə qurtulmaq get rid of'dur. Beşincidə isə olacaq nə? Committed to. Nothing can stop. Yəni, əgər öz hədəflərinə yönəlsələr, onları heç nə dayandı, heç bir şey onları dayandıra bilməz. Bu cür gedəcək. Dördüncü tapşırıqda nə edirik? Dördüncü tapşırıqda isə ancaq bir söz qoymalıyıq boşluğa. Baxaq görək o bir sözümüz nə olacaq. Məsələn, birincidə verir, sıfırda veriblər belə deyək də, from, ikidə, birdə, unfortunately, things didn't go well for me. Deyir, təəssüf ki, işlər mənim üçün yaxşı getmədi. Go well. Most of available jobs in the market were office jobs where I had to do boring things all day long. Which, baxın, burada all day long, all day, which, hansı ki, ya bütün cümləni neyiniyib burada? Bütün cümləni əvəz edib, hansı ki, mənim üçün uyğun deyildi. Which wasn't for me. Üçüncüyə baxırıq, demək, by nature I am, təbiətən, yəni təbiətən, bu mənə də gedir, by nature, təbiətən, I am an active and creative person. Mən deyir, aktiv və kreativ, yaradıcı insanım. So, I was willing to find a job. Burada mən həvəsliydim iş tapmağa, hansı ki, məni müxtəlif proyektlərdə, müxtəlif yerlərdə, müxtəlif insanlarla işləməyimə cəlb edə bilərdi. Burada could keçmişdədir. Ona görə was willing verir. I wasn't able to find such a job. No matter, baxın, no matter hard var burada, düzdürmü? No matter how hard, yadımızda saxlayıq. No matter how hard I tried. Yəni, fərqi yoxdur ki, mən nə qədər çalışsam da, mən bir iş tapa bilmədim. Baxın, burada da also, no matter how hard I tried. Bu nə yaradacaq? Bu yaradacaq burada. Demək, also concession yaradır. Thus, I just gave up. Ona görə də mən nəyə nədim? Təslim oldum. One day, when I was sitting in the park, an old lady sat next to me. Bir gün mən parkda otururken yaşlı bir qadın yanımda oturmuşdu. She had a book in her hand. Əlində bir kitab vardı. I was really surprised. Mən gerçəkdən inədim, çox təəccübləndim. When I saw the title of the book, Improving Your Abilities is Never Late. Onun əlində improving, yəni bacarıqlarının təkmilləşdirməsi heç vaxt gec deyil başlıqlı bir kitabı görəndə çox təəccübləndim. I started a conversation with that lady and I felt how much I wanted to talk to someone. Talkdan sonra bilir ki, to işdən. To talk to someone. Daha sonra, every day like her. To talk to someone like her. Every day I met that lady and in the park and we became good friends. Deyir ki, hər gün biz həmin qadınla parkda görüşdük və yaxşı dost olduq. As she knew my problems, she suggested that, təklif etdi ki, I set up my own company, öz şirkətimi, yeniyim, özüm, qurum. I was very realistic, mən çox realistiydim and I knew that I didn't, bilirdim ki, edə bilməyəcəm, that I didn't have necessary skills to start my own job. Daha doğrusu, bilirdim ki, bu öz işimi başlamağım üçün elə də vacib bacarıqlarım yoxdur, dedi olduğuna görə həv verir. But her suggestions gave me hope and I started to work on myself. Soon I found myself more responsible. Deyir, amma onun təklifi mənə ümid verdi və mən öz üzərimdə işləməyə başladım və tezliklə özümü məsuliyyətli və özünə inanan biri kimi etdim də, yəni gördüm ki, artıq belə bir insanım. As a result, I was able to find a very good job və nəticədə mən yaxşı bir iş tapdım. 3 years later, 3 il sonra, I had enough money to realize my dream.
3 il sonra artıq xəyallarımı gerçəkləşdirmək üçün kifayət qədər pulum vardı. And I started my own company. Və öz şirkətimi düzəltdim. Now I help young people with their business ideas. Mən indi artıq biznes ideyaları olan gənc insanlara kömək edirəm. Sonda isə biznesdir. İndi isə gəlin Mistake Detector'a baxaq. Mistake Detector'da görək nə istəyir bizdən birinci cümləmizdə. Nobody reaches the late adult. Yox. Biz isim verməli. Late sifətdirsə biz də burada isim. Adultın da isim versiyası adulthood-dur. Bu da bu səhvdir. İkinciyə baxırıq. He advise me. Advise ilə veririksə biz artıq to infinitive işlətməliyik. To open. Small studio. Üçüncü də his yəli haldan sonra gəlibsə biz onu isim formada verməli. Yəni təqaüdü verməli. Retirement. Dördüncüyə baxırıq. In his adolescence-hood yox. Belə bir söz yoxdur. Adolescence-dir. In her adolescence. Adulthood var. Yəni belə bir söz yoxdur. Teens develop from children to adult. They are trying to find their voices and places in this world. This is the period when they also start being themselves sufficient. Yox, self-sufficient olacaq. Self-sufficient. My teacher always told us to pursue olacaq. İnk yox, çünki tell-lə oca işlənir. Altıncı da the boss said-dən sonra artıq biz nə verəcəyik? To verəcəyik. Said to və yaxud da ki, əmr cümləsidir, baxın. To live deyirsə, əmr şəklində deyirsə, biz artıq burada said-in yerinə ya told verməliyik, ya da ki, ordered əmr etdi kimi. Yeddinciyə baxırıq. The biggest problem in our society is that we are not able look through the words through someone's eyes. Yox, see o ifadə. See the words through someone else's eyes. If you want to succeed, it's very important not to give up. Burada heç bir problem yoxdur. Give up-dan sonra gerund gəlməlidir. 9-a baxırıq. Children and elderly people are more willing to build. Burada xəbəri yoxdur. Daha sonra sonuncusu onda in the course young mothers learn how to encourage their children to show grateful yox, gratitude, öz rəğbətini göstərmək. People believe that if children are thankful, they lead a happier life. Burada da heç bir problem yoxdur. Belə əzizlərim, kanalıma abunə olmağı, bəyənməyi, şərh yazmağı unutmayın. Hələlik.